Öyrənmirəm sənsizliyə. Öyrənmirəm sənsizliyə. Xatirələr üzürüm. Hara getsəm, fərqi yoxdur. Tapır məni, gəzir məni. Köksümə bir alov düşüb, gözlərimə çən dolubdur. Son hədiyəm baxşamdakı iki qızıl gül qalıbdır. Sən dünyanı boş qoymuşsan, mən dünyadan yorulmuşam, elə bil ki, kar olmuşam, elə bil ki, kör olmuşam. Bu dünyanın dadı qaçıb, cılızlaşıb, adiləşib, məzarına gedən yerə cığır olub yol olmuşam. Öyrənmirəm sənsizliyə, istəmirəm sənsiz olam, heç olmasa yuxuma gəl, sən rüyasan, mən dumanam. Köksümə bir alov düşüb, gözlərimə qəm çöküpdür. Son hədiyən baxcamdakı iki qızıl gül qalıbdır. Öyrənmirəm sənsizliyi, istəmirəm sənsiz olum.